Son günlerde de Azerbaycan Müdafiye Nazirinin İran'a seferi bütün bunların hamısının göstericisi Azerbaycan devleti, Türkiye devleti yine de İran'ı bir komşu kimi görüp onu gözden çıkartmak istemiyorlar. Ben buradan çok cesaretli bir ifade işletmek istiyorum. İran Farsları bunu başa düşmelidir. Türkiye devleti, Azerbaycan devleti küçük bir beyanat verse ki İran adlanan ülkede yaşayan Türklerin hüquqları pozulur, biz onların arkasındayız, narahat olmasınlar. Bu beyanattan 24 saat sonra onlar hakimiyyeti təhvil verirler. Hakikaten hakimiyyeti təhvil verirler. Bu çok ciddi bir meseledir. Onlar bunun farkına varmalıdır. Ama İran Farsları bu taraftan Ermenilere kömeli gittiler. Bunu hamımız gördük. Bu birisi taraftan Türkiye arazisinde Şiyeçilik problemini kaldırmak istediler ve bunun yine de şahidi ki Türkiye devletinin istihbaratı, devlet organları müəyyən adımlar atarak bəzi məqamları təmizlədi, amma yenə də bu məqamları çox təmizləyə bilməyibdi. O cümlədən Azərbaycanda bizim keçən verilişimizdə ocaq-nicat məsələsində də biz toxunduq. 30 ildən çoxdur ki, Azərbaycanda İran Azərbaycan devletinde İran tipli devletin yaratılması stratejiyasında ya istikametinde Xümeyniçilik tefekkürünü ya İslamçılık adı altından çıkış ederek adından çıkış ederek Xümeyniçilik stratejiyası çerçevesinde bir kesim formalaştırıp Azerbaycan'da ve bu kesimler de zaman zaman metbuatta göz kabağındadır. Ben burada müracaat ederek birinci demek istedim ki sizler Azerbaycan devletinin vatandaşlarsınız ve bizim kardeşlerimizsiniz. Gelin bu rejimin oynadığı çirkin oyuna sizler alet olmayın ve Azerbaycan'da muhalefetçilik etmek istiyorsunuzsa normal muhalefetçi kimi gündeme gelin, casus kimi yok. İran resmileri bilirsiniz ki hem iktisadi hem siyasi cihetten apardıkları bu iller erzinde faaliyet tənəzzülə uğrayıbdır ve nüveyle bağlı da çok ciddi təzyiqlər var. Maraqlıdır. Bu təzyiqlərdən yayınmak için Avropa, başta Fransa olmakla ve Amerika'da bazı Türk milletleri əleyhinə formalaşdırılmış radikal Hristiyanlığın mövqeyini bilir ki, bunlar Türkiye ve Azerbaycan Türk teşkilatları əleyhinə, devletleri əleyhinə çıxış edən qüvvələrdir. O layihədə, o danışıqlarda belə bir çirkin təklif irəli sürür ki, əgər siz Türkiye devleti ilə mübarizəyə keçmək istəyirsinizsə, əgər siz Türk devletlerinin yaranmasının karşısına almak istəyirsiniz və Rusya Çin'le bir yerde öz siyasi stratejiyanızı məntəqədə müəyyənləşdirmək istəyirsinizsə, mən Azərbaycanda, yəni İran adlanan ölkə deyir, bizim kəşfiyyatın Azərbaycanda və Türkiyədə, o cümlədən Gürcüstanda və Türk devletlerinde olan din adı altında formalaşdırdığımız bu kəşfiyyat qrupunu, casus qrupunu sizin xidmətinizə vermək istəyirik. Ve burada tabii ki teklifi vardır ki, nüvə silahından müəyyən güzəştler elde etsin ve hakimiyyətinin de korunup saxlanılması istiqamətində müəyyən teklifler ileri sürür. Ve İran rəsmiləri çok maraqlı bir adım atırlar bu nüveyle bağlı. Bu da həmin o teklifin göstəricisidir. Misal Rusya rəsmisiyle Amerika rəsmisi arasında nüvə sazişinin bağlı danışıqlarda iki diplomatlar bir yerde danışanda bunu İran rəsmiləri çekip İran medyasında kabardılar ve belə bir neticeye gelirler ki artık Rusya müəyyən derecede bizim siyasi mövqelerimize cevap vermir. Biz birbaşa Amerika ile əlaqə yarada bilərik.
Və İran adlanan ölkənin dini rəhbəri də son vaxtlarda bu istiqamətdə bu çıxışları gündəmə gətirirlər. Bəs o zaman mən bu efirdən demək istəyirəm ki, bunu hər kəs bilsin. İran adlanan ölkədə aparılan siyasi strategiya ümumfarsçılıq siyasi strategiyasıdır. Ümummillətçilik təfəkkürü millətlərin milli mənafeyini nəzərə alan bir strategiya deyil. Hətta onlar ümmətçilik adı altında farsçılığı bir yerə toplayıblar və bilirlər ki, daha təəssüfdür əlbəttə bunu demək lazımdır. Onlar məsələlərə radikal yanaşaraq düşünürlər ki, Türkiyə, Azərbaycan və Türk devlətləri iqtisadi layihəsinə qoşularlarsa, əvvəlki çirkin planları baş tutmayacaq, ona görə gedib belə bir radikal təkliflər irəli sürürlər. Və hakimiyyətin hansı formatda idarə edilməsi ilə bağlı da həm ölkəyə müxalif olan qüvvələr var, həm də ölkəyə ölkə içərisində xarici devlətlərə bağlı olan qüvvələr var. Onlar da çox maraqlı bir təkliflər irəli sürürlər. Yəni Türk məsələsində Aslan bəy, yəni sizin ortaya qoyduğunuz fikir budur. Türk məsələsində, yəni Türkiyə qarşı, Türkiyə, Azərbaycan və Türk birliyinə qarşı savaşda mövcud İran hakimiyyəti də və mövcud İran hakimiyyətinə 180 dərəcə zidd olan İran müxalifəti də birləşir. Və onlar çox gəlirlər. Çox təəssüflər olsun. Elə edirəm, yəni bunların içərisində siz çox doğru. Rıza Pəhləvini də qeyd etmişdiniz, elə deyil mi? Bəli, siz çox doğru vurguladınız. Mən belə bir sualı gözləyirdim, ona görə mövzuya tam keçmədim. Mən yenə təbii ki sizin efir vasitəsilə istəyərdim tamaşaçıları və öz millətini sevən insanları məlumatlandırım deyə belə bir məlumatı sizlərlə bölüşmək istəyirəm. Maraqlıdır ki bu günləri rejim içərisində xarici devlətlərə bağlı casuslar, o cümlədən Rıza Pəhləvinin ətrafında olan bir qrup da bir yeni maraqlı bir təklif gündəmə gətiriblər. Xarici devlətlərə bu təklifi verirlər. Yəni iki istiqamətdə bir döyüş gedir. Amma bu istiqamətdə farsçılığı necə saxlayacaqlar döyüşü gedir. Bir, bu rejim necə edə bilər ki, öz hakimiyyətini qorusun, yeri gələndə Türk devlətlərinə qarşı düşmənçilik mövqeyində öz radikallığını nümayiş etdirsin. O birisi tərəfdən də təklif belədir ki, biz hakimiyyətə gəlsək ya bizim hakimiyyətə gəlməmizə şərait yaratsanız, biz türklər əleyhinə daha yaxşı sizə xidmət edə bilərik. Misal olaraq, belə bir təklif vardır ki, rejimin apardığı daxili və xarici siyasət iflasa uğradığına görə bütün millətlər narazıdır və bu narazılıqdan milli üsyanlar meydana çıxıbdır. Güya əgər insanlar rifahda yaşasaydı, insanların milli azadlıq təfəkkürü yadlarına düşməyəcəkdi. Ona görə də Avropa və Amerika devlətlərində belə bir konkret təklif var, layihə vardır ki, İran adlanan ölkədə dövlət çevrilişi edilsin. Və bu devlet çevrilişi belə deyə yumuşaq formatla həyata keçirilsin. Çünki bunlar düşünürlər, əgər bu formada bu rejim siyasətini davam etdirərsə, bütün millətlər üsyan edərək ayağa qalxacaq və bir konfederal bir İranın yaranması ehtimalı var. Bunlar da nəinki federal, konfederal İranın yaranması bunlar üçün böyük bir təhlükədir ki, farsçılıq təfəkkürü arxa plana keçəcək. Ona görə də düşüncələri belədir ki, farsçılıq təfəkkürü arxa plana keçməsin deyə bu dövlət çevrilişi vasitəsilə bütün millətlərin o cümlədən Güney Azərbaycanda üzdə olan kəsimi qırıb sıradan çıxartsınlar və sonra Amerika və Avropa devlətləri gəlib Şahın oğlunu nazla gətirsinlər və desinlər ki, əvvəlki müvəkkəti hökuməti quran insan doğru adam deyil idi, o qrupları biz nitrallaşdırırıq və bu insan daha yaxşı İranın İran farsçılığına xidmət edəcək. Yəni, Aslan bəy, burada bir dəqiqləşdirmə aparaq. Müvəkkəti hökumət dediniz, sanki yeni bir
Mehdi Bazırgan hükümetini nəzərdə tutursunuz. Yəni, mövcud İranda teokratik hükümet, din hükümeti gelecek, müvəqqədə hükümet gelecek, sonra yenə dövlət çevriləcək, sonra Rıza Pəhləvi. Belki nəzərdə tutursunuz. Bəli, bəli, tərtəbəli. Bu günləri İran müxalifəti arasında hətta yeni keçid hökuməti adı altında bir neçə təşkilatlar yaradıblar və bunların heç birisi Güney Azərbaycanlarla məsləhətləşilməyibdir. Və bu keçid hökuməti, hökumətdə ümumi plan budur ki, içəridə olan hal-hazır ki, rejimin içərisində kifayət qədər maddi vəsait əldə edən və böyük imkanlara malik olan insanlarla bir yerdə birləşsinlər və müəyyən radikal qrupların olduğunu təbii ki, başa düşürlər. Bu radikal qrupu qurbanlıq vermək istəyirlər Azərbaycan türklərinin siyasi səhnədən silinməsi ilə bağlı və beləliklə bir yumuşaq keçid, yəni yumuşaq keçid nə mənada? Bir var kütlənin ayağı qalxaraq hakimiyyəti devirməsi, bir də var ölkə daxilində devlət çevrilişi edərək başqa millətlərin neytrallaşdırılması strategiyası. Bilirsiniz ki, Ümmət Əlizə Şahın və ümumiyyətlə bu pəhləvlərin hakimiyyətdə olmasında ümumi strategiya nə edir? Belə bir maraqlı misal var da Güney Azərbaycanlar içərisində deyirlər ki, şah molla, molla şah. Çox maraqlı bir ifadədir. Niyə? Şah molla, molla şah və yenə molla şah, şah molla. Çünki farsçılıq təfəkkürünün tərkibi bundan ibarətdir. Nəyə görə? Əgər ölkənin bütövlüyünü onlar düşünürlər, qoruyub saxlamaq üçün ya ümmətçilik prinsipi altında ölkəni, millətləri alladaraq bir devləti qoruyub, İran adlanan ölkəni qoruyub saxlamalıdırlar, ya da ki, şahçılıq usul idarəsi adı altında devlətə yenə nəzarət edərək devləti başqa millətlərə şərait yaratmadan farsçılıq usul idarəsinin qorunub saxlanılmasına nail olsunlar. Və əvvəllər əgər bu istiqamətdə İngiltərənin müəyyən bir mövqeyləri məntəqədə gedən siyasi proseslərlə üst-üstə düşürdüsə, təbii ki, indi İngiltərənin mövqeyində müəyyən bir siyasi dəyişikliklər var. Qarabağ məsələsində də İngiltərənin Azərbaycanın yanında olması təsadüfi deyil idi. Onun üçün də bütün bu proseslərin hamısını bir yerdə təhlil edəndə yenə görürük ki, molla rejimi təəssüflər olsun ki, Azərbaycan dövlətinin dostluq strategiyasında, dostluq baxışına üzdə gülüşlə yanaşır, üzdə diplomatik gedişlərlə göstərir ki, hə, mən Azərbaycanla dostluq münasibətlərinin qurulmasının tərəfindəyəm, amma Azərbaycanda indi səssiz yatmış o kəsim ki var, o kəsim üzərində ciddi planları var və bu planlar da Azərbaycanda gələcəkdə daxili sabitliyi pozmaq niyyətindədir.